Qalan rayonları mənim ayağım dəyməli deyə qardaş. Onlar mənə lazım. Mənim yanımdadılar, prosta mən denizliyimi belə seçilmişəm, birinci mən gedəcəm, sonra onlar mənim arxamca gələcəklər. Birinci mən seçilmişəm, mən gedəcəm. Həm belə cəhdliyimə görə, idmançı olduğuma görə, həm də ki biliyimə görə. Birinci mən gedəcəm, sonra mənim arxamca gələcəklər. Hər zaman olduğu kimi bu buraxılışımızda da qanı ilə, canı ilə vətən yolunda şəhid olan bir igidimizdən bəhs olunacaq. Bu dəfədə Mübarizlər Cəmiyyəti Blasvar Royal sakini olmuş şəhid Nəcəfli Sadiq Nüsrətoğlunun ailəsi ilə görüşdü. Sadiq Nəcəfli 2000-ci il iyunun 22-sində Blasvar Royalın Yuxarı Cürəli kəndində anadan olub. 2017-ci ildən Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alırdı. 4-cü sinif kursantı idi. 2020-ci ilin sentyabrında vətən müharibəsinin başlanması ilə bağlı kiçik leytenant rütbəsi ilə müharibəyə yollandı. Azərbaycan ordusunun kiçik leytenantı olan Sadiq Nəcəfli 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun adını daşıyan Mübarizlər Cəmiyyətinin üzvləri Yuxarı Cürəli kəndində Təyyar Əliyev adına tam orta məktəbin heyəti ilə Elçin müəllimin rəhbəri ilə direktorun Nəcəfli Sadiq Nüsrətoğlunun günləri anadan olduğu gün münasibəti ilə ziyarətə gedirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bizim bir cəmiyyət olaraq bizim fəaliyyət növümüz şəhid ailələrini ziyarət etmək, onların dərdinə şərik olmaq və onların dərdini öz dərdimiz kimi hesab etməkdən ibarətdir. Və o cümlədən Aran Uşaqların Sağlam Gələcək İctimai Birliyinin ərsəyə gətirdiyi Qələbə Şəhidləri kitabını da düğünləri şəhidin ailəsinə təqdim edəcəyik. Bütün şəhid atalarını, analarını Allah sabır versin. Amin. Bir övladımız vardı, bir İmam Hüseyin var. Başka da ne değil mi? Allah onlardan ayrı, İmam Hüseyin'den ayrı sarmasın şey. Amin. Bugün de biz için şəhidimiz Nəcəfli Sadiq Nüsrətoğlunun anadan olduğu gündür, 21 yaşı tamam olur. Bugünkü günü cənnətdə ad günü biz onu qeyd edirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. 44 günlük zəfər yürüşündə möhtərəm prezidentimizin siyasəti nəticəsində bütün xalq birləşib bir dəmir yumruq kimi şəhadətə qovuşan bizim şəhidlərimizin nəticəsində Azərbaycan 30 illik Qarabağ torpağı və həsrətli olan torpağına son qoydu. Bu, böyük bir zəfər qələbəsidir. Şəhidlər bizim baş tacımızdır və baş tacımız olaraq daim qəlbimizdə, ürəyimizdə yaşayacaqlar. Və eləcə də Aran Uşaqların Sağlam Gələcəyi İctimai Birliyinin təşəbbüsü ilə Qələbə Şəhidləri adlı bir kitab dərc olunmuşdur. Bu kitabda da bütün 2. Qarabağ və müharibəyə qədər olan bütün hadisələr orada dərc olunmuşdur. Nəcəfli Sadiq haqqında da bu kitabda geniş məlumat yazılmışdır. Hamının arzusu Şuşanın işğaldan azad olunması idi. Bizim qəhrəmanımız da Şuşanın azad olunması günlərində şəhadətə qovuşmuşdur. Onun qəlbi, ruhu gün şaddır.
Çünkü Şuşa azaddır. Mən Qələbə Şəhidləri adlı kitabı qəhrəmanımızın atası, hamımızın əzizi Nüsrət əmoğluya təqdim edirəm. Bir yadigar kimi bu kitab nəinki indiki nəsil üçün, bu kitab gələcək nəsil üçün bir tarixi kitab kimi qalacaqdır. Və gələcək nəsil biləcək, doğrudan da Qarabağ torpağının azad olunmasında belə qəhrəmanlar olubdur. Onların səyi nəticəsində Qarabağ torpağı işğaldan azad olub. Sağ olun, sizin qarşınızda mən baş əyirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən oğlumla fəxr duyuram. O, həqiqətən də, belə deyək, qısa formada namus qüriyyəti uğrunda şəhid olur. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Qazilərimizin canı sağ eləsin. Allah ömür versin qazilərimizə. Allah rəhmət eləsin. Mən də sərhətməli deyirəm, ilk kez yoxu edir. Mübarizə cəmiyyətinin biləsə olacaq, sədir olmaq münasibədir. Öz yerimə, bizim borcumuzdur. Sədir olmadı, öz yerimə. Bizim borcumuzu sizin qarşısında baş əyirik. Allah rəhmət, Allah bütün şəhidlərimə rəhmət edir. Biz şəhidimiz Nəcəbli Sadiq Nüsrət oğlunun uzağındayıq. Bugün iki şəhid atasının yanında dayanmaq mənim üçün çox şərəflidir. Ona görə ki, hər ikisi qəhrəman Şuşa uğrunda, gözəl Şuşamız uğrunda döyüşlərdə şəhid olmuş. Biz şəhid ailələrin yanında olmalıyıq, biz cənab prezidentimizin yanında olmalıyıq və biz dövlətimizin atributlarını, dövlətimizin atributları uğrunda canını qoyan şəhidlərimizi həmişə yad eləməliyik. Allah onlara rəhmət eləsin. Allah rəhmət. Hər iki şəhid atası qarşısında baş əyirəm. Allah rəhmət eləsin. Allah balalarınızı rəhmət eləsin. Amin. Amin. Allah haqqa qovuşublar. Onları Süleyman qardaşımız dediksə, Allah İmam Hüseynindən ayırmasın. Amin rəbbil aləmin. Allah Əbərbəz ağamızdan ayırmasın. Amin rəbbil aləmin. Onların necə deyərlər, ailələrinin Allah canı salamat eləsin ki, amin, onların gələcək nəsillərə bizlə bərabər tanıtdırmaqda bizə kömək olsunlar. Amin. Sağ olun, var olun. Allah, Allah rəhmət, Allah kömək olsun. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Sadiq Nəcəfli ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycanın Şuşa rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Sadiq Nəcəfli ölümündən sonra Şuşanın azad olunmasına görə medalı ilə təltif edildi. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanmasında fərqləndiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 18-12 ay 2020-ci il tarixi sərəncamına əsasən Sadiq Nəcəfli ölümündən sonra cəsur döyüşçü medalı ilə təltif edildi. Hörmətli qonaqlar, hörmətli şagirdlər, biz bura 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi şagirdimiz Nəcəfli Sadiqin doğum gününə yığılmışıq. Cənnətdəki ilk doğum gününün bu gün qeyd edirik. Çıxış üçün sözü məktəbimizin rektoru Elçin müəllimə verirəm. Bu gün bizim üçün çox əlamətdar bir gündür. Bu günün özəlliyi ondan ibarətdir ki, şagirdimiz, əzizimiz, Sadiqimiz ilk dəfə olaraq onun doğum gününü, 21 yaşını onsuz qeyd edirik. Bu biz üçün bir tərəfdən ağırdır. Ağırdır ki, Sadiq aramızda yoxdur. Ancaq bir tərəfdən sevinirik ki, biz buna Sadiqimiz Allah dərgahında ən uca bir məqamdadır. Belə deyək, Allahın sevimlilərindəndir. Elə bir yol tutdu ki, Sadiq o tutduğu yolla daim nəinki məktəb kollektivinin, şagirdlərinin, kənd cəmaatının, rayon cəmaatının, ölkəmizin, xalqımızın arasında özünə bir ömürlük bir yuva qurdu. Ölüm şərəfli ölümdür. Allah-u Teala hamımıza belə bir ölüm qismət eləsin.
Çünkü bundan güzel bir ölüm olabilmez. Sadık oxumağı ilə yanaşı, həm də ədəbi ilə, ərkanı ilə, mərifəti ilə, istiqanlığı ilə seçən bir şagird olub. Allah Sadıqımıza rəhmət eləsin. Qəbri nurla dolsun. Bugünkü məclisimizdə Mübarizlər Cəmiyyətinin sədr mavini Sədrəddin müəllim çıxış edir. Buyursun Sədrəddin müəllim. Milli qəhrəmanımız adını daşıyan Mübarizlər Cəmiyyətinin Cənub bölgəsi üzrə təsisin müavini kimi həm də bir el oğlu kimi çox təsir edici olsa da bu 44 gün ərzində bizim Azərbaycan xalqının sərkərdə deyərdim rəhbəri möhtərəm prezidentimizin siyasəti nəticəsində bizim ordumuz 30 illik Qarabağ həsrətinə son qoydu. Bizim ərsəyə gətirdiyimiz Qələbə Şəhidləri adlı kitabında 261-ci səhifədə Nəcəfli Sadiq Nüsrətoğlu haqqında da geniş məlumat var. Onun döyüş yolu. Bu vətənpərvərlik hissi əvvəlcə ailədə, çünki onun dayısı da 1-ci Qarabağ müharibəsi veteranıdır. O cümlədən oxuduğu məktəb, təhsil aldığı məktəb 1-ci Qarabağ Təyyar Əliyev adına. Yəni vətənpərvərlik hissi uşaqlıqdan, necə deyərlər, əvvəl evdən, sonra məktəbdən və məktəbin özündə olan bir atmosfer, yüksək vətənpərvərlik hissi onu böyük bir uca şəhidlik zirvəsinə uzatmışdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sadiq tək Nüsrət kişinin oğlu yox, hamımızın balasıydı. Allah rəhmət eləsin. Mən burada sözü ağaya vermək istəyirəm. Ağa da bizim bütün tədbirlərimizdə çox fəal iştirak edir və daim şəhid ailələrinin yanındadır, xidmətindədir. Buyurun ağa. Bütün ziyalı kollektivinə salamlarımızı çatdırırıq. Ən öncə bugünkü gün həm bizim üçün qürurludur, həm də kədərlidir. Kədərlidir ki, biz bugün Sadiqsiz bu ad günün qeyd edirik. Amma onun ruhu bizləndir, onun ruhu şaddır. Niyə? Şəhidlər dəftərində öz adını yazdırmışdır. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Yaxınlarına səbr arzulayıram. Bütün şəhidlər bizim hər biri vətənpərvər valideynlərimizin qəlbində öz övladı olaraq yaşayır, yaşayacaq və daimi vətənin qürur mənbəyidir. Bizim balalarımızın, gələcəyimizin qürur mənbəyidir. Bu tədbir ürək açan dərəcədə qeyd olunur və bizim sadiqimiz yaşayır, yaşayacaq. O da onun valideynlərinə də biz dərin üzünlə başsağlığı veririk. Cəmiyyən Azərbaycanımızda olan 1-ci, 2-ci Qarabağ şəhidlərinə də Allahdan rəhmət diləyirik, onların yaxınlarına səbr arzulayırıq. Vətən sağ olsun, qoy balamızın ruhu şad olsun və gələcəkdə biz qürurla balalarımızın ad günlərini və şəhidlik günlərini qeyd edirik. İndi isə icazənizlə Təyyar İltifatoğlu Əliyevin adın daşıdığı məktəbin getirdiyi Sadiqlər, Rəşadlar, Təyyarlar yetirən məktəbin şagirdlərinin seçir ərmağanları var. Gözün aydın olsun, ay Azərbaycan. Yaralı qolunda sağalıb artıq. Neçə illər keçdi, dayandın, durdun. Bildik ki, səbrin də daralıb artıq. Neçə igidləri yetişdirmisən? Necə igidlər yetişdirmisən? Sən özün özünlə fəxr etməlisən. Çünki qəhrəmanlar diyarısan sən. Mübariz, Fəridin, Polad Rəşadın, Çingizin, Albertin vətənisən sən. Sənin Füzulin var, sənin Şuşan var. Yaralı Xocalın, Cəbrayılın var. Hamısını bir yerə yığmalısan sən. Gəncən göz yaşına boğuldu sənin. Səhərsə Füzulin alındı sənin. Hamısı canındı, qanındı sənin. Kədərə sevinci qatmalısan sən. Hər günün qələbə, hər günün uğur. Əskərin düşməni qanında boğur. Qovur, gecə gündüz düşməni qovur. Səhəri Şuşada açmalısan sən. Gözlərin həsrətlə baxdı yollara. Düşmənin namərd tək girdi donlara. Sən özün yerini göstər onlara. Şuşadan Laçına baxmalısan sən. Şahları, xanları taxtından saldın. Əsrlər boyunca yaralar aldın. Vətən sevgisi ilə soldun, saraldın. O xanın kəndini almalısan sən. Bəs oldun, zülmət səmadan.
Ulu Öndər qurtardı səni bəladan. Əmanətsən bu günə Heydər babadan. Yaşa, var ol hər zaman Azərbaycanım. Yaşayır o şərəfli müdrik siyasət. Pozulmayıb vətənə, xalqa sədaqət. İnamlı əllərdəsən, güclüsən əlbət. Yaşa, var ol hər zaman Azərbaycanım. Göz dağıdır düşmənə, Ramil tək igid. Dastanıdır dillərin, mübariz, fərid. Uğrunda candan keçib, oldular şəhid. Yaşa, var ol hər zaman Azərbaycanım. Fikdir, bu nə zülümdür, bu nə yaşamaqdır, nə də ölümdür. İnsanlar diriykən yerə gömüldü, torpağın uğrunda şəhid oldular. Qanı damcıladı torpağa, yerə, vətəni son anda gətirdi dilə. Əbədi yaşaya, əbədi ölə. Vətənin uğrunda şəhid oldular. Analar məzarı üstə ağladı. Qəlbini yandıran səs dağladı. Duman dağladı, sis dağladı. Vətənin uğrunda şəhid oldular. Ananın fəryadı, ananın səsi. Şəhidə arxadır, şəhidə dayaq. Ey şəhidin ruhu, ey şəhid səsi. Sən ölü deyilsən, ölü bizlərik. Sənin məqamına yetişsək bəlkə. Bax onda, bax o vaxt diriləcəyik. Səs verdiniz vətənin harayına, səsinə. Yüksəldiniz müqəddəs şəhidlik zirvəsinə, məzarınız dönübdür ziyarət türbəsinə. İnanın, and içirik, qanınız alınacaq, xatirəniz, ruhunuz həmişə anılacaq. Gəldik, nənənin, ananın səsinə gəldik, Leylanın gözünün yaşına gəldik. Dönüşün nə yaman oldu, leytinan, bircə hay ver bizə, cənab leytinan. Atanın taqəti gücü tükənib, bibin xalan qaralara bələnib. Əmin dayın nə danışıb, nə dinib, yoxluğun nə yaman oldu, leytinar. Bircə hay verdilə, cənab leytinar. Uca dağ bilirdi səni, qardaşın, tabutuna döçdü gözünün yaşın. Hər kəsi dindirir indi başdaşın, heç kim inanmayır buna, leytinar. Bircə hay verdilə, cənab leytinar. Küçədə hər kəsə sən qardaş idin, bütün toy düşünən sən yoldaş idin. Hərbidə hər kəsə bir yurtdaş idin. Cavan çaxda şəhid oldun, leytinan. Bircə hay ver bizə, cənab leytinan. Hay ver bizə, hay ver bizə, leytinan. Ana, öz haqqını hal et mənə. Sənin əməyindir, şəhid olmuşam. Başını uca tut, əyməsin ənə. Mən vətən yolunda şəhid olmuşam. Elə bir ot saçır gəldiyin yollar. Dağlayır bağrımın başını bala. Gedərkən arxanca suat ənəvlər. İndi qucaqlayır nəşini bala. Gedəndə sən özün getmişsin axı. Atanı qoymadın ötürsün səni. İndi bax ətrafında dayanıb çoxu. Tez önə keçir ki, götürsün səni. Demişdin qoy gəlin bir aş dəmləsən. Qoxusu yayılsın bütün mahala. Qırmızı tabutla evə gəlmirsən. Ürəyim kebaba dönübdür bala. Gəl qoyun başını dizlərin üstə. Qara tellərini oxşayım sənin. Gəl səni saxlayım gözlərim üstə. Ağrısı azalar bəlkəsindən. Üçrəngli bayraq elə bükülmüş tabut gəlir. İçində zər, zibadır, şəhiddir, yaqut gəlir. Şəhid analarının yaşlı olur gözləri. Dərddən taqəti qalmaz, ayaq tutmaz dizləri. Şəhid atalarının başı dikdir, əyilməz. Ürəyində çəkdiyi dost tanışa deyilməz. Şəhidin sevgilisi yas tutar. Ömür boyu, şəhid olduğu gündür, şəhidlərin öz toyu. Şəhid qardaşının da qolu qanadı qırıb, dərdini söyləyəcək dərd ortağı yox artıq. Şəhidin körpələri bilməz, nədir, nə olub, atasının şənlə böyük məclis qurulub. Ömür gün yoldaşı dağı deyib ağlar, ömür boyu başına qara yaylıq bağlar. Hər şəhid bir dünyadır, hər şəhid bir dünyadır, demə bircə can gedir. Hər gedən bir şəhidlə böyük bir cihan gedir. 20 yaş, bir iki dömrü. Axı nə yaşadı, axı nə gördü. Bu vətən uğrunda bir döyüş günü. Şəhidlik zirvəsin qazandı Sadiq. Tükənməz arzular heç hədər oldu. Çiçəyə bənzədi, saraldı, soldu. Neçə ürəklərə qəm kədərdə oldu. Yollara dikilən göz qaldı Sadiq. Qəlbində tükənməz vətən sevgisi. Qarabağdan gəldi bir igid səsi. Anan Mahirənin canın nəfəsi. Naləsi göyləri yandırdı Sadiq. Deyirlər cənnətdir şəhidə məkan. Əbədi yaşayır keçsə də zaman. Məzarın önündə məğrur dayanan, İçində ağlayan atandı Sadiq.
Şehitler müqəddəs, şehitler ölməz. Adın qəlbimizdən heç vaxt silinməz. Uğrunda ölən var, vətən bölünməz. Mübarizə layiq, adaldı sadiq. Mübarizə layiq, adaldı sadiq. Deyir, söyləmək üçün Qönçər, buyur. Məlumat üçün bildirim ki, şehrin müəllifi Sadiqin həm xalası oğlu, həm dostu, həm sirdaşı Hüsal Şərifovundur. Var bir ümidi, dərdi çəkir öz içində. Əzab çəkib, böyüdübdür, saxlayıbdır əl içində. Ümidini dikib ona toy edəcək el içində. Nə bilərdi ana bir gün, oğlu yatar nur içində. Bağlayacaq qara yaylıq, yas tutacaq gecə gündüz. Onu ancaq Allah bilir, nə çəkirsiz, nə düzülmüz. Xonçalardan gülə döndü, qərənfil oldu gülümüz. Gəldi neçə şəhidimiz, yasa batdıq yas içində. Sən ağlama, sən ağlama, göz yaşına qurban olum, ay ana. Sən ağlasan ürək dözmür, ağlama səni yana yana. Bu torpaq üçün, bu vətən üçün, oğlun qıydı cavan cana. Yoxluğuna dözmək çətin bizi qoydu dərd içində. Ən qorxduğum, çəkindiyim bir şey olub. Şəhid gəlsin, ana görsün, can parçası şəhid olub. Elə oldu öz xalama, öz oğlunu gətirdilər. Necə baxım mən üzünə, xalam oğlum bu dünyadan götürdülər. Saçın yolda ah naləsi göyə qalxdı. Onunla bağlı xəyalları, arzuları suya batdı. Ata qəbir üstə gedib dizlərini yerə atdı. Necə dözsün ata ana, canlarını itirdilər. Göz axtarır qulaq səsdə oğlum gələr. Bir möcüzə göstər Allah üzüm gülər. Nə çəkmişik oğlumuzu böyüdüncə nələr nələr. Bayrağa büküb evimə öz körpəmi gətirdilər. Nişanlısı necə dözsün bəs nə etsin. Bu dərd kədər nə etsin ki sona yetsin. Bu dünyada olmasa da o dünyada yara yetsin. Axı onlar bir-birlərin dəli kimi sevirdilər. Gülüşünə qurban olum, baxışına qurban olum. Yerin oldu soyuq məzar, məzarına qurban olum. Hər adama qismət olmur, təki mən də şəhid olum. Şəhid güldü, gül qoxulu nur baxışlı mələkdir. Ziyarətçilər şəhidin ailəsi və yaxınları ilə birgə görüşdən sonra şəhidin məzarını ziyarət etdilər. Sadiq Nəcəfli noyabrın 8-də Şuşa döyüşləri zamanı şəhid olub, Rəsəbar rayonunda dəfn olunub. Operator Neymat Muradlı, quruluşçu Ruslan Salmanov, montaj Rəsul Abbasov, səsləndirdi Fatimə Quliyeva.